Zəngəzur tarixi Azərbaycan torpağıdır. Çağdaş Azərbaycan Respublikası bu yerləri öz tarixi torpaqları saysa da, Ermənistan Respublikasına qarşı torpaq iddiası irəli sürmür. Bunu Azərbaycan Prezidenti İlham Əliyev dəfələrlə söyləyib. Dədəbaba torpağımızdır. Bütün Zəngəzur, şərqi və qərbi Zəngəzur. Ermənistanda deyirlər ki, İlham Əliyev ərazi iddiası ilə çıxış edir. Əgər şərqi Zəngəzur varsa, deməli qərbi Zəngəzur var. Bəli, qərbi Zəngəzur var və bizim dədəbaba torpağımız. Və demişəm ki, biz ora qayıtmalıyıq. Adının sonundakı zur hissəciyi belə türk dilində dərə, yarğan mənasını bildirən Zəngəzur, tarixi qaynaqlardan da məlum olduğu kimi qədim türk yurdu olub. Elə türk yurdu olması idi ki, hər çağ savaşların əsas mərkəzi olurdu. Cavidan, Cavanşir, Babək dövründə Xürrəmlər hərəkatının ərəblərə qarşı savaşların əsas mərkəzi, 30 ildən artıq sürən döyüşlərin məkanı olub Zəngəzur. Böyük Səlcuq İmperiyasının hökümdarı Alparslanın hökümranlığı dövründən başlayaraq, burada 150 il Səlcuqlu hökümranlığı olub və bu yerlərdə çoxlu sayda türk soylu tayfalar yaşayıb. Lakin 1236-cı ildə Monqol Tatarlar, 1395-ci ildə Əmir Teymur Qarabağ və Zəngəzuru böyük itkilər bahasına tutaraq, onun qoşunlarına qarşı çox dirəniş göstərdiklərinə görə bu yerləri yağmalayır, 10 min ailəni burdan imperiyanın şərqinə, Əfqanistana köçürmək əmrini verir. Sonralar Zəngəzur Qaraqoyunlu, Ağqoyunluların 1502-ci ildə Səfəvi Qızılbaşlarının hakimiyyəti altında olub. Çar Rusiyası dövründə Yezavetpol quberniyasının tərkibində olan Zəngəzurda 1905-1907 və 1914-20-ci illərdə silahlı erməni dəstələrinin törətdiyi qırğınlar nəticəsində yerli əhalinin sayı xeyli sayda azalıb. Həmin illərdə Zəngəzurda 115 müsəlman kəndi yer üzündən silinib. 4472 qadın və uşaq erməni silahlıları tərəfindən vəhşili ilə qətlə yetirilib. Bölgə Osmanlı İmperiyası ilə bağlanan müqaviləyə görə fevral inqilabından sonra yaranan Ermənistan Xalq Cumhuriyyəti ərazisinə daxil deyildi. Ancaq bu müqaviləni tanımayan Andranik Ozanyan Osmanlı ordusundan qaçaraq bölgəni işğal edib. Azərbaycan Xalq Cumhuriyyəti hökuməti ölkənin ərazi bütövlüyünü təmin etmək üçün Zəngəzura qoşun hissələrinin göndərilməsini qərar alıb. Bu məqsədlə Hərbi Nazirlik 1919-cu il oktyabr ayının 30-unda xüsusi Zəngəzur dəstəsi yaradıb. Müxtəlif istiqamətlərlə hərəkət edən birinci, habelə sağ və sol dəstələr Dığ yaşayış məntəqəsinə doğru irəliləməli idilər. Dığın erməni silahlı qüvvələrinin təmizlənməsi həm Qarabağa aparan strateji yolu, həm də bölgəni nəzarət altında saxlamaq üçün böyük əhəmiyyət daşıyırdı. Dığ istiqamətində aparılan döyüşlər Azərbaycan qoşun hissələrinin uğuru ilə başlasa da, onu əldə saxlamaq mümkün olmur. 14 iyul 1920-ci ildə Fransada dərc olunan jurnalların birində xəbər verilir ki, Sovet Rusiyası Ermənistan Respublikası ilə iyulun 1-də imzaladığı müqavilə ilə Azərbaycanda yerləşən Zəngəzur bölgəsini Ermənistana verdi. Bu ölkənin tatarları döyüşdükləri ermənilərə hücum etdilər. 1920-ci il 28 apreldə Azərbaycanda Sovet hakimiyyətinin qurulmasından sonra bölgənin böyük hissəsi erməni qüvvələrinin faktiki nəzarəti altında idi. Eləcə də Qarabağın dağlıq hissəsində erməni qüvvələrinin hücumları davam edirdi. Azərbaycan SSR hökuməti 1920-ci il 30 aprel tarixli notasında Ermənistandan Zəngəzur və Qarabağı öz qoşunlarından təmizlənməsini tələb etməsinə baxmayaraq, həmin ilin 10 avqustunda Rusiya Kommunist Partiyasının Qafqaz Bürosu Azərbaycanın Bolşevik rəhbərliyinin razılığı olmadan Naxçıvanın Şərur-Dərəlyaz bölgəsini Ermənistana vermək barədə qərar çıxardı. Qarabağ və Zəngəzursa Azərbaycanla Ermənistan arasında dırnaqarası mübahisəli ərazilər elan olundu. 1920-ci il noyabrın 29-unda Ermənistanda Sovet hakimiyyətinin qurulduğu elan olundu, hərçənd bölgələrdə Daşnaq hökuməti hələ tam sübut etməmişdi. Ermənistanda Sovet hakimiyyəti qurulduqdan bir gün sonra, yəni 30 noyabrda Zəngəzur bölgəsi iki yerə, Qərbi və Şərqi Zəngəzura parçalandı. Müzik 1988-ci ildə təkcə Zəngəzurda deyil, Göyçədə, Dərəliyazda, İrəvanda, Vedidə, indiki Ermənistan adlanan torpaqlarda yaşayan azərbaycanlılar dədə-baba yurdlarından qovuldular. Kütləvi terrora məruz qalan azərbaycanlıların son nümayəndələri məcburiyyət qarşısında qalıb Zəngəzuru tərk edəndən sonra burada onlara məxsus yüzlərlə tarixi, maddi mədəniyyət abidələri ermənilər tərəfindən dağıdılaraq məhv edildi. Bu etnik təmizləmə bir də əsrin sonlarında davam etdi.
Prezident İlham Əliyevin 2003-cü ilin 15 oktyabrından seçkilərdə qalib gələrək Azərbaycan prezidenti seçildikdən sonra ölkənin apardığı xarici siyasətdə bir çox müsbət dəyişikliklər oldu. Qazandığı hərbi güc sayəsində 30 ilə yaxın Ermənistan işğal altında saxladığı Azərbaycan torpaqlarını azad edən ölkəmiz bu gün bütün dünyaya terrorla mücadilə aparıb zəfər qazanan bir dövlət örnəyi olub. Onun torpaqlarının azadlığı uğrunda apardığı hərbi taktika və strategiyalar dünya hərb tarixinə bir yenilik kimi yazılıb. Bundan başqa isə Azərbaycan torpaqlarının işğaldan azad edilməsi regionda yeni reallıqlar yaradıb. Belə ki, tarixi qələbəmizdən sonra Türk dünyası daha da yaxınlaşdı. Hələ 2009-cu il 3 oktyabrda Azərbaycan, Türkiyə, Qazaxıstan və Qırğızıstan arasında Naxçıvanda yaradılan Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına, digər Türk Dilli Dövlətlər də qatılaraq Türk Dövlətləri Təşkilatına dönüşdü. Türk dilli, Türk soylu ölkələr arasında artan əməkdaşlıq üçünsə Zəngəzur dəhlizinin böyük önəmi var. Bu dəhliz bu ölkələr arasındakı nəqliyyat əlaqələrinin təminatıdır. Çünki bir çağlar Zəngəzuru Azərbaycandan alıb Ermənistana birləşdirməkdə məqsəd Türk dünyasının coğrafi parçalanması idi və parçalandı da. Amma 2020-ci ildə Ali Başkomandan İlham Əliyevin komandalığı altında Azərbaycan ordusu Qarabağı işğaldan azad etdikdən sonra bölgədə durum köklü dəyişdi. İndi ölkə başçısı Prezident İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində qədim Azərbaycan torpağı olan Zəngəzur Türk dünyasının birləşməsi rolunu oynayacaq. Bununla da Zəngəzurdan keçən nəqliyyat, kommunikasiya, infrastruktur layihələri bütün Türk dünyasını birləşdirəcək. Eyni zamanda digər ölkələr üçün əlavə imkanlar yaradacaq. Xanım Xatun Çingiz Qədimli, Qafqaz TV üçün.